Bismillahir-Rahmanir-Rahim. Qardaşlardan biri sual verir ki, bacım boşanıb və mənim yanımda qalır. Ona zəkat verə bilərəmmi? Yəni ona etdiyim yardım zəkat sayılırmı? Cavab: Əgər bacın səndən ayrı qalırsa və ehtiyacı varsa vermək olar. Lakin məsləhət deyil. Yaxşı olar ki, Mağlının əslindən ona yardım edəsən. Yardımı ona zəkat kimi verməyəsən. Əl-Əl xüsusda əgər o sənin yanında qalırsa və onun ehtiyaclarını sən ödəyirsənsə, məsuliyyəti səndədirsə, ona zəkat verməyin doğru deyil. Çünki bununla sən sanki özün özünə zəkat vermiş olursan. Ümumiyyətlə qardaşlara tövsiyam budur ki, öz bacılarına qarşı səxavətli olsunlar. Xüsusən də əgər bacın ərə getməyibsə və ya boşanıbsa, ehtiyacı varsa, ona yardım et. Necə olur ki, öz xanımına gedib müəyyən ləvazimatları ala bilirsən, öz övladların üçün, onların ehtiyaclarını qarşılayırsan, bacına isə gələndə zəkat verirsən. Öz ailənə etdiyin kimi onlara da yaxşılıq et. Hətta bacı həyat yoldaşından daha əhəmiyyətlidir. O sənin qanını daşıyır. Görürsən ki, bacının ehtiyacı var, ona malının artığını zəkat verirsən? Xeyr, malının əslindən ona ver. Əgər bacın ərdədisə, lakin ehtiyacı varsa, ona zəkat verə bilərsən, lakin daha yaxşı olar ki, ona zəkat kimi deyil, öz malının əslindən yardım eləyəsən. Zəkat malın 2.5%-ni təşkil edir. 97.5%-zə -sə sənə qalan paydır. Çalış. 97,5-dən ona yardım edəsən. 2,5 faizi isə kasiblərə payla. Demək, əgər adamın bacısı onun himayəsindədirsə, o zaman ona zəkat düşmür və ona yardım etmək adamın borcudur. Yox, əgər bacın sənin himayəndə deyilsə, ayrı yaşayırsa, ehtiyacı varsa ona zəkat düşür. Verə bilərsən, lakin ona zəkat deyil, malının əslindən yardım etməyin daha məqsəd uyğundur. Daha doğrusunu Allah bilir.